Salam değerli müşteriler, her vaxtınız xeyir olsun. Xırdalanda İdar Parkının tam yaxınlığında, bizim marketin yaxınlığında 73 kvadrat metrdən ibarət 3 otağa düzəlmə mənzil çəkib sizə təqdim edirik. Mənzilin təmirində son tamamlanma işləri gedir. Təmir yekunlaşır, demək olar ki. Kvadrat metri 1000 manatdan təklif edilir mənzilin. Endirim nəzərdə tutulubdur. Zövqlə təmir edilmiş mənzildir. Münasib də qiymətə təklif edilir. 1 kvadrat metri 1000 manatdan. 16 mərtəbədən ibarətdir. Mənzil 5-ci mərtəbədə yerləşir. Evin isitmə sistemi kombidir. Mantalet. Daha sonra digər yataq otağı burada. Digər yataq otağı yerləşir. Buradan da keçirik mənzilin qonaq otağına. Burada da yerləşir qonaq otağı. Həm yataq otağından, həm qonaq otağından eyvana çıxmağa yer qoyulub. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəniz YouTube kanalımıza abunə olun və bizi Instagram səhifəmizdə izləyin. Bugünə bu qədər. Təşəkkür edirik. Sağ olun.